Salam əleykum mənim dəyərli izləyicilərim. Deməli bu gün Türkandayıq. Bax, Türkanda Üzümçülük Sovxozu adlanan qəsəbədə, bax bura. Bu yol düz dənizin kənarından gələn yoldur. Dənizdən qırağından çönürsən sola. Sol düz gəlir, bax bura, bax. Bax, bu yolda gələndə sizdə burada 4 sot yarım torpaq sahəsi çıxartmışam satışa. Bax, indi onu göstərəcəm sizə. Hə, bax, deməli torpaq buradır. 4 sot yarımdır. Baxın, gördünüz. Bax, dümdüz yerdir. 4 sot yarımdır. Sənəddə kupçadır. Tikinti təyinatlıdır. Baxın, görürsüz, qəşəng dümdüz yerdir. Bax, hər tərəflərdə görürsüz, bax, yaşayışlı yerlərdir. Üzümçülük Sovxozu adlanan ərazidədir. Baxın, su, qaz, işıq, bax, hər şərait var, bax, torpağın yanında. Qiyməti 29 mindir. 4 sot yarımdır. Sənəddə kupçadır, tikinti təyinatlıdır. İstəyən olsa, bax, əlaqə saxlasın, gətirək göstərək. Bax, bayaq dediyim kimi, dənizin qırağından sola çönəndə, bax, düz gəlib çıxırsan bu torpağın yanına. Bu yoldan da girsən içəri. 50-60 metrdir. Bax, belə torpağımız satılır. 4 sot yarımdır, sənəddə kupçadır. Qiymətdə 29 min AZN-dir. İstəyən olsa, əlaqə saxlasın, gətirək göstərək.